Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri hüquqşünas Akif Qurbanovdur. Akif bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Akifə xoş gəlmiş. Təşəkkür edirəm. Milli Məclisin ombudsmanlığa 3 namizədi var. Vətəndaş cəmiyyəti olaraq bu namizədlərdən hansını daha uyğun sayırsınız? Açığı, ombudsman institutunda baş verən yəni, dəyişikliklər cəmiyyətin əslində çoxdan ki, tələbi idi ki, ombudsman institutunda dəyişikliklər baş verməlidir və bu ombudsman institutu cəmiyyətdə bütün tərəflərin etimad göstərəcəyi bir həqiqətən də adına uyğun insan hüquqları müvəkkili işinə məşğul olmalıdır. Amma təəssüflər olsun ki, ötən dövrdəki bu institutun formalaşmasına və işləmə mexanizminə yanaşma və məhz həmin ombudsman institutunu rəhbər edən şəxs və onun aparatının fəaliyyəti təəssüflər olsun ki, belə bir gözləntini doğrultmadı. Və bu institut təəssüflər olsun ki, yalnız siyasi hakimiyyətin bərilədiyi çərçivədə fəaliyyət göstərdi və hakimiyyətin maraqlarına uyğun addımlar atmaqla özünü çərçivələşmiş oldu. Və son 2 ildən artıq da müddət idi ki, Ombudsman İnstitutunun rəhbəri qanunsuz olaraq öz vəzifəsini daşıyırdı. Baxmayaraq, onun müddəti artıq bitmişdi. Və bunu formalaşdıran orqan da hər hansı bir formada buna bir reaksiya vermirdi. Və sonradan indi artıq yaşına əlaqədar və ya hansısa bir bəlli olmayan səbəblə əlaqədar onun artıq vəzifəsindən getməsi və yenilərinin təqdim olunması prosesinin şahidiyi və bunu özü də göstərir ki, şəxsən məndə və ya hər hansı bir vətəndaş cəmiyyətində və ya cəmiyyətin ümumiyyətlə əksər təbəqəsində bu institutda kimin olmasının asılı olmayaraq, bu institutun işləmə mexanizmi və ona yaradılmış şərtlər belə bir institut haqqında gözləntilərə uyğun hər hansı bir dəyişikliklər yaradacağından bağlı təsvir olsun ki, ümid verici bir gözlənti yoxdur yəni. Hakimiyyətin islahat çağırışlarını necə qiymətləndirirsiniz? Yəni, hakimiyyətin islahat çağırışı anlayışı açığı deyib, mən ictimai-siyasi proseslərə ilk başladığım, yəni 18 yaşım tam olduqdan sonraki dövrdən bura eşidirəm. Və mənim artıq 37 yaşım var və 19 ildir bunu eşidirik. Hələ də hansı islahatlara gəlib çıxdığımızı yəni, nəinki hiss edə bilmirəm, yəni təsəvvür etməyə çalışıram sadəcə olaraq. Formulasını təsəvvür etməyə çalışıram, amma hələ də ki, bir nəticəyə vara bilmirik. Hər halda yəni, bu prosesləri təcrübəmizə, biliyimizə görə təhlil etmə imkanlarına sahibik. Amma bu imkanlar təəssüf olsun ki, belə bir fikrin, belə bir düşüncənin sadəcə olaraq hər zaman yeni bir zaman dönəmi qazanmaq məqsədi daşıyıb və hər dəfə yeni bir formullar irəli sürülüb. Biz bunu 2003-cü ildə fərqli qrupların belə deyək, rəhbərliyi altında İlham Əliyevin islahatçı imici formulasında gördük və bu islahatçı imic 2003-cü ildəki seçkilərin nəticələri ilə və baş verən etirazlara münasibətlərlə göstərdi. Sonradan 2005-ci ilə qədər İlham Əliyevin hakimiyyətdə yeni gəlməsi və hakimiyyətdə tam oturuşa bilməməsi və yaxud da ki, Azərbaycan hakimiyyətinin maliyyə resurslarının zəifliyi, beynəlxalq qurumlardan asılılığı faktoru belə bir islahatların 2005-ci il parlament seçkiləri ərəfəsində mümkün olacağını belə ehtimalını yaradırdı. Həm də regionda baş verən proseslərin fonunda, amma biz bunu da görmədik, əksinə 2005-ci il parlament seçkiləri daha da saxtılaşdırma faktorunun çox aydın görsəndiyi və nəticələrə etiraz edən şəxslərə qarşı da çox qəddarcasına münasibətin göstərdiyindən şahid olduq və zaman etibarilə bu 2008-ci ildə gəldi ki, İlham Əliyev artıq 2008-ci ildən sonra hakimiyyətdə oturuşub, neft pulları çox yüksək belə deyək, həcmində daxil olur ölkə büdcəsinə və ümumiyyətlə həm də neft fonduna.
Bunların fonunda İlham Əliyev daha rahat ola bilər və Qərbdə də belə bir düşüncə var idi. Artıq ikinci dönəm, yəni birinci dönəmi İlham Əliyev öz hakimiyyətini möhkəmləndirdiyi dövrdür. Artıq bu möhkəmləndirdikdən sonra o növbəti dönəmdə belə bir islahata başlayacaq ümidləri var idi. Amma bu ümidlər 2013-cü il seçkiləri ilə də puç oldu. Eyni zamanda 2009-cu il referendumu ilə iki dövr üçün olan limitin aradan qaldırması, başqa mürtəcə dəyişiklərin baş verməsi. 2013-cü il seçkilərindən sonra nəticələrin belə deyək, gözləntilərə uyğun olmaması, eyni zamanda seçkilərdən dərhal sonra, xüsusən də Ukraynada maydan hadisələri fonunda vətəndaş cəmiyyətinə qarşı səlif yürüyüşünün belə deyək, ifadə etsək obrazlı başladılması, həbslər dalğası, müxtəlif formada təqiblər, təziklər, ölkədən belə deyək, tərk etməyə məcbur qalmış vətəndaş cəmiyyəti liderləri və yəni bu davamlı olan proses, yəni siyasi partiyalara, onun ardınca mediaya, onun ardınca da vətəndaş cəmiyyətinə olan bu belə deyək, dalğaların sonu belə birin islahatları, hətta lobbiçilik edən tərəfləri belə artıq məyus etməyə başladı və sonrakı bir proseslərdə də artıq beynəlxalq səviyyədə olan araşdırmalar da göstərdi ki, Azərbaycan hökuməti heç bir halda hətta lobbi fəaliyyəti təşkil etməklə o islahatların dərinləşməsinə və yaxud da ki, mütəmadə olaraq səsləndirilən və bunu bir milli mücadilə formulasına çevrilmiş hakimiyyət ritorikasının əksinə olaraq, xüsusən Qarabağ fonunda, yəni Qarabağ mübarizəsi, sülh danışlarında Azərbaycanın önə çıxarılması, Azərbaycanda Azərbaycan güclü ordusunun təbliği və bunun fonunda hər zaman belə deyək, torpaqların geri qaytarılma iddiasının ortalığa qoyulması hazırlığı aydın göstərdik. Bu sadəcə belə deyək, istifadə olunan manipulyasiyadır. Cəmiyyət manipulyasiya olunur bunun fonunda, amma onlar öz pullarını daha çox öz hakimiyyətlərinə bu və digər formada gələ biləcək tənqidləri, hesabatların qarşısını almağa pul xərcləyirlər. Saxtalaşdırılmış seçkilərin nəticələrinin tanınmasına pul xərcləyirlər. Amma bir qəpik də Qarabağın tanınmasında Azərbaycanın belə deyək, bu münaqişənin tərəfi olaraq əslində belə deyək, haqsızlığa məruz qalmış, onun beynəlxalq hüququnun tapdalanması, subyekt olaraq beynəlxalq hüququnun və suveren hüququnun reallaşdırılması imkanının qarşısına alınmasına yönəlik addımlar atmaq əvəzinə, əksinə sadəcə olaraq hakimiyyət öz mövcudiyyətini qorumağa köklənib. Və ən son 2016-cı ildəki baş verən dəyişikliklər və onun fonunda seçkilərin keçirilməsi və hakimiyyətin artıq öz çevrəsinə və komandasına birlikdə gələcəyə doğru etimadının tam olmadığını göstərmək, force major halında hər an hakimiyyət dəyişikliyi baş verərsə, o yalnız ailənin daxilində, çərçivəsində baş verməsi düşüncələri bütün bu vəziyyətə gətirib çıxardı və baxmayaraq ki, biz indi bugün söyləyirik və düzdür 2016-cı il referendumdan və sonra vitse-prezidentlik institutunun yaradılması və vitse-prezidentin İlham Əliyev öz həyat yoldaşını təyin etməklə açıq bəyan etdi ki, yəni bunu təkcə təyin etməklə yox, həm də təyinatının əslandırmanı açıq bəyan etdi ki, biz bununla qəribə göstəririk ki, bizim öz ənənələrimiz var, öz qaydalarımız var, öz istəklərimiz var. Dünən də, səhv etmirəmsə, dünən olub Bakı Dövlət Universitetinin 100 illiyi tədbirində çıxış edir və ölkə başçısı deyir ki, bizim Avropaya inteqrasiya etmək belə deyək, hər hansı bir gözləntimiz və yaxud belə bir iddiamız yoxdur. Biz hara inteqrasiya etməliyik ki, orada bizim maraqlarımıza, bizim milli düşüncələrimizə zil bir məkandır. Amma bu yandan da Avropalılarla danışıqlarda artıq göstərirlər və hətta belə deyək, Avropalı diplomatlar da nəyə ümid edirlər, onu da bilmirəm açıq. Bəzən biz polemikalarımızda bunu çox açıq deyirik onlara. Onlar da ümid edirlər ki, növbəti ildə artıq Azərbaycan hakimiyyəti yeni Avropa Birliyinin yeni sazişi imzalamağa hazırlaşırlar. Yəni, çox aydın görünür ki, Azərbaycan hökuməti onun əldə etdiyi maliyyə resursları hesabına, təbii ki, bu qeyri-legal maliyyə resursundan gedir, hakimiyyətinin yaratdığı
bu immunitetdən istifadə edərək əldə etdiyi maliyyə resursları və geopolitik vəziyyət, yəni İran-Amerika münasibətləri, Rusiya-Amerika münasibətləri, Türkiyə-Amerika münasibətləri fonunda bütün bu geopolitik vəziyyətin İlham Əliyev mövcudiyyətinə, yəni mövcud hakimiyyətinin sürdüyü belə deyək, siyasətə münbit şərait yaratması fonunda bu manevrləri rahatça edir. Və yəni mən güman etmirəm ki, Azərbaycan cəmiyyətində prosesləri izləyən, ağlı başında olan kimsənin belə bir islahatların nəinki olması, səsləndirildiyi kimi dərinləşməsi haqqında hər hansı bir gözlənti yoxdur. Akif bəy, bir çox ekspertlər, siyasi ekspertlər düşünür ki, islahatlar ilk növbədə media və qeyri-hökumət təşkilatları sahəsində olmalıdır. Bu fikirlə razısınızmı? Əslində, əlbəttə ki, əgər İlham Əliyevin və ya onun hakimiyyətinin gerçəkdən də Azərbaycanda islahat aparmaq, lap islahatı qoyaq bir tərəfə, yəni islahatın özünün mahiyyətini qoyaq bir tərəfə, Azərbaycan hakimiyyətinin, yəni əslində əsaslandırılan argumentlər nədən ibarətdir ki, Azərbaycan hakimiyyəti bir islahatı niyə aparmaq istəyir? Azərbaycan hakimiyyəti başa düşür ki, səsləndirilən fikir budur, Azərbaycan hakimiyyəti başa düşür ki, onun imici korlanıb, xüsusən beynəlxalq ictimaiyyət qarşısında və o bu imicini düzəltməyə çalışır. Bunun fonunda belə deyək ki, bu imici korlayacaq vizual olaraq kadrları dəyişməklə belə deyək ki, və yaxud da ki, onun tərcümə-i halının əski qaranlıq işlərə bağlılığı olmayan yeni bir simalar və xüsusən də xaricdə təhsil almış şəxslər əvəz etməklə bu məsələləri düzəltmək istəyir. Güya ki, və yaxud da ki, səsləndirilir ki, elə sən səhv etmirəmsə, son günlərdə İlham Əliyev də səsləndirib ki, baş verən pozuntularla bağlı mən izləyirəm, səsləndirilməli, bizə müraciət etməli ki, biz bunları düzəldək. Yəni, bunlara bu qədər belə deyək, əmək sərf etməyə gərək yoxdur. Azərbaycan hakimiyyətinin imicinin korlanmasına səbəb nədən ibarət həm də? Səbəb ondan ibarət ki, media və vətəndaş cəmiyyətinin nümayəndələrlə münasibətlərin belə deyək də, kobud ifadə desək, sadə dildə desək, korlanmasıdır. Yəni, Azərbaycan hakimiyyəti vətəndaş cəmiyyətinə və media münasibəti belə deyək, ancaq sistem daxili və sistem xarici səviyyədə göstərir və onun o münasibəti nəticə etibarilə beynəlxalq ictimai rəydə Azərbaycan hakimiyyətinin imicinin korlanmasına səbəb olur. Əgər həqiqətən də Azərbaycan hökuməti deyildiyi kimi öz imicini düzəltmək istəyirsə, belə bir islahat qayğısındadırsa və yaxud da ki, belə bir nüfuz qayğısındadırsa beynəlxalq auditoriya qarşısında, bunu düzəltmək kibur ikidir. Yəni, bunun üçün sadəcə olaraq davamlı vətəndaş cəmiyyəti nümayəndələri toplantılar keçirmək, media təmsilçiləri, real media təmsilçiləri ilə toplantılar keçmək, real vəziyyətləri dəyərləndirmək, eşitmək istədiklərini yox, real vəziyyəti dəyərləndirmək, özü bunu etmək, belə deyək də, həvəsində və yaxud da ki, səbrində deyilsə, ən azından yüksək tapşırıq verə biləcəyi məmurlar səviyyəsində bunu etmək imkanında sahib ola bilər və bu iradəni nümayiş etdirərsə, belə bir tendensiyanın başladığını ifadə edə bilər. Yəni, gəlin bir gerçəkçi danışaq. Yəni, təbii ki, beynəlxalq ictimaiyyət təkcə siyasi hakimiyyətlə ünsiyyət qurmur. O, həm də media ilə ünsiyyət qurur, vətəndaş cəmiyyəti təmsilçilərlə ünsiyyət qurur, siyasi partilərlə ünsiyyət qurur və yəni, hakimiyyət nə deməyin nasıl olmayaraq, digərlərindən ünsiyyət əsasında formalaşmış fikri də onlar dinləyirlər, ictimaiyyətdəki fikirlər də dinləyirlər. Necə ki, biz indi burada səsləndiririk. Biz, məsəl üçün, bu günləri, əgər bir real addım atmış olsaydı, biz artıq bu gün onu müzakirə etmiş olardıq sizinlə ki, biz tutaq ki, dünənlər və ya bir neçə gün bundan əvvəl Azərbaycan siyasi hakimiyyətinin təmsilçisi ilə vətəndaş cəmiyyəti hansı problemlərini müzakirə etdik? Varın belə bir addım? Yox. Bu olub 2013-cü il seçkilərindən öncə bir dəfə və güya ki, ifadə olundu ki, bu davamlı gediləcək bu proses, amma dərhal sonra da həbslər başladı, dərhal sonra təqiblər başladı. Yəni, bu aydın idi ki, bu sadəcə bir seçki öndəsi bir oyun idi yəni. Yəni, bu gün də o prosesi icra etmək, aparmaq Azərbaycan hakimiyyətinin əlindədir. Azərbaycan hakimiyyəti bunu istəyirmi? Şəxsən mən güman etmirəm ki, bunu istəyir. Etsə, istəsə, bunu addım atar yəni. Akif bəy, ölkə başçısı müxalifəti sərt şəkildə tənqid etdi və səhv etmirəmsə sizin də bu haqda şərhiniz var. Ümumiyyətlə, buna sizin münasibətiniz? Yo, təbii ki, yəni, siyasi tərəflərin, oponentlərinə qarşı yəni,
hər hansı bir mövqə söyləməsi, fikir söyləməsi, bunlar normal olan bir proseslərdir. Yəni ki, bu gözlənilən bir proseslərdir. Sadəcə olaraq, bunun maraqlı olan iki tərəfi var. Maraqlı olan bir iki tərəfi odur ki, bu ya hansısa bir seçki dönəmlərində, ya hansısa bir siyasi mövzuların müzakirəsində qarşılıqlı debat ola bilər. Ya canlı şəkildə debat ola bilər, birgə studiyalarda iştirak etməklə debat ola bilər medianın önündə və yaxud da ki, hansı bir addım atlar, müxalifət ona reaksiya verər, hakimiyyət təmsilçiləri ona adekvat reaksiya verə bilərlər. Bunlar normal cəmiyyətlərdə olan, yəni pluralist demokratik cəmiyyətlərdə olan hadisələrdir. Təsvir olsun ki, Azərbaycanda belə bir təcrübə yoxdur və belə, ümumiyyətlə belə bir ünsiyyət vasitəsi yoxdur və bu ünsiyyət vasitəsini yarada biləcək də hakimiyyətdir. Hakimiyyət belə bir ünsiyyət yaratmaq iradəsini heç zaman nümayiş etdirməyib. Yalnız Azərbaycan hakimiyyəti oponentlərinə qarşı həm istifadə etdiyi üslub və ritorika baxımından alçaldıcı, aşağılayıcı, cəmiyyət qarşısında onu marginallaşdırmağa yönəlmiş bir siyasət sərgiləməyə çalışır. Amma fərqinə varmır ki, bu ritorikanın yaranması cəmiyyətdə adekvat reaksiyalar yaradır. Yəni, necə ki, eyni qaydada mühacir fəaliyyəti göstərən ayrı-ayrı şəxslərin seçkilər öncəsi, seçkidən sonra Azərbaycan məmurları tərəfindən, elə lap yüksək çinli məmurlardan tutmuş parlament üzvlərinə qədər bundan şikayət edirlər ki, bu heç bir əndazaya sığmır, əxlaqa sığmır, normaya sığmır. Amma fərqinə varmaq lazımdır ki, bu normaya sığmamanın başlanğıcını ölkə başçısı qoyur. Yəni, ölkə başçısı, əgər öz oponentlərinə qarşı alçaldıcı, aşağılayıcı ritorika seçirsə, təbii olaraq bu adekvat nəticə doğurmuş olacaq, adekvat reaksiya doğuracaq. Biri bunu səbirlə qarışlayacaq, başqası səbirlə qarışlamayacaq. Yəni, bunu düşünmək lazımdır və Azərbaycanda hansı siyasi ritorikanın yaranması üçün ilk növbədə gözlənti hakimiyyətdəndir. Hakimiyyət bu məsələdə həll edici rola sahibdir. İctimai rəyə təsir etmək imkanları daha çox onun əlindədir. Və əgər o həqiqətən də ictimai dinamikanı, siyasi ritorikanı, sivil, belə deyək, onların qabartdığı kimi dəyərlərə uyğun aparılmasını istəyirlərsə, o formada da, belə deyək, addım atılmalıdır. Yəni, Ruslar demişkən, Rusların belə bir sözü var, necə salam verəcəksənsə, o cür də cavab alacaqsan yəni. İndi Azərbaycan hakimiyyəti də bunu düşünməlidir. Hə, niyə bunlar edir? Mən öz Facebook postumda da qeyd etmişdim ki, mənə görə düşünürəm ki, Azərbaycan hakimiyyətində bir transition baş verir, bir keçid baş verir. Təbii ki, bu keçid mahiyyət keçidindən deyil, formul keçidindəndir. Bu formul keçidinin müxtəlif səbəbləri ola bilər. Biz o səbəbləri bilmirik. Necə ki, biz bunun 2016-cı il referendum birdən-birə referendum olayından baş verdiyini güman gördük və bu referendum iddiasının ortalığa çıxması da çox aydın əlamətlər göstərdi ki, çünki Azərbaycan hakimiyyətinin məmurları, yəni prezidentin köməkçisi, ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov referendum getmək zərurətini bir cür izah etdi. Yapın rəsmi sözcüsü olan, belə deyək, icra katibi olan, rəhbər şəxsi olan Əli Əhmədov başqa bir arqumentlərini izah etdi və aydın gördü ki, bu heç də Azərbaycan hakimiyyətinin belə deyək, rəhbər heyətində hazırlanmış bir ideya deyildi. Bu bir dar çərçivədə hazırlanmış bir ideyadır və bu ideyanı irəli sürməyə səbəb hansı zərurətdən doğub bəlli deyil. Və bu son 3 il ərzindəki prosesdə də bunu doğru dürüst cəmiyyətlə bölüşülmədi. Bölüşülmədiyinə görə də müxtəlif ehtimallar, müxtəlif şübhələr, müxtəlif təxəyyülü məhsulları ortalığa çıxır. Yəni, misal üçün, bu ehtimallardan biri də odur və son dövrlər çox aydın görünür ki, birinci vitse prezidentin aldığı ictimai rol və nəinki ölkə içi, həm də ölkədən kənar beynəlxalq münasibətlərdə, xüsusən geopolitik vəziyyətlərdə həll edici rola sahib. Azərbaycan üçün də ən vacib rola sahib ölkələrdən biri olan Rusiya ilə münasibətlərin inkişafı, söhbət dövlətlərarası münasibətlə inkişafından getmir, söhbət hakimiyyət içi şəxslərlə Rusiya hökumətinin yüksək məmurları və təbii ki, başda Vladimir Putin olmaqla münasibətlərin
dəyişimi dinamikası bu aydın hiss olunur və bu dinamikada da sonra Azərbaycan hökumətinin belə deyək ki, yüksək eşalonda baş verən son dəyişikliklər formulaları çox aydın görünür ki, keçid prosesi baş verir. Amma qeyd etdiyim kimi, bu keçid formulu Rusiyadakı keçid formulu olacaq. Düzdür, bizdə indi bir bəlli bir formasını təqdim ediblər mövcud son konstitusiyadan sonra. Amma bunun icrası mexanizmini Rusiyadakı formada mı icra edəcəklər, Qazaxıstandakı formada mı icra edəcəklər, bu bizə bəlli deyil. Biz bunu yəni, hər zaman olduğu kimi çox təəssüf ki, Azərbaycanda bir oyun qaydaları olmadığına görə də bunu proqnozlaşdırmaq da tam mümkün olmur. Biz ancaq müxtəlif ehtimalları söyləyə bilirik. Amma bunların baş verilməsini, hadisənin baş verilməsindən sonra hansı şərtlər buna vadar etdiyini biz görmüş ola biləcəyik və yaxud da ki, buna inanmış ola biləcəyik. Bugünkü gündə hansı şərtlər var, biz bilmirik. Bizim sadəcə olaraq deyə biləcəyimiz yalnız təxəyyül məhsullarıdır. Akif bəy, bələdiyyə seçkiləri yaxınlaşır və cəmiyyətdə bu seçkilərə qarşı qeyri-ciddi bir münasibət var. Sizcə bu normaldırmı və Azərbaycanda normal seçki institutunun yaranması üçün hansı addımlar atılmalıdır? Təbii ki, bu Azərbaycan hakimiyyətinin seçkilərə münasibəti və istər hakimiyyət qollarının, ayrı-ayrı hakimiyyət qollarının formalaşmasına, istərsə də yerli özünü idarə etmədə cəmiyyətin roluna və ümumiyyətlə, yəni, Azərbaycanın idarə etmə prosesində xalqın iştirakının rolunu Azərbaycan hakimiyyəti nədə görür? Bugünə qədər apardığı seçki siyasətinin sonucudur yəni bu. Azərbaycan israrla Avropa Şurasının yeganə üzvüdür ki, bələdiyyələrin statusunu baxmayaraq xartiyaya qoşulub Avropa Şurası qarşısında və bələdiyyələrin statusunun artırılması böyük şəhərlərdə bələdiyyə rəhbərliyinin seçilməsi, yəni mer seçkilərinin keçirilməsi öhdəliyi var. Azərbaycan Bakı şəhəri yeganə Avropa paytaxtı ki, mer seçkiləri keçirilmir. Bizim deyirik ki, hətta regionun lideriyik, amma Cənubi Qafqaz ölkələrində, Ermənistan və Gürcüstanda hər ölkənin öz paytaxtının mer seçkiləri var və onların idarə etməsi də özləri cəmiyyət, şəhər cəmiyyəti özü müəyyənləşdirir. Bizdə isə bu həyata keçirilmir. Keçirilməməsinin səbəbi də seçkilərə münasibətdən doğur və bugünkü durğunluq da Azərbaycan hakimiyyətinin istəyinin nəticəsidir. Cəmiyyət də bu prosesi görür. Heç bir statusu olmayan qurumda da iştirak etmək həvəsi yoxdur. Eyni zamanda bu seçki ilə baş vermədiyini də bilir. Siyasi tərəflər də əslində, mən hesab edirəm ki, yanlışlığa yol verirlər. Əslində, siyasi tərəflər bu məsələlərdə fərqli strategiya irəli sürməlidir. Amma təəssüflər olsun ki, bizdəki siyasi partilər daha çox parlament seçkilərindən real nəticə götürə biləcəklərinə ümid edirlər və buna fokuslanırlar. Sizcə mövcud qanunvericilikdə normal seçkilər, demokratik seçkilər keçirmək mümkündür? Allah, iradə olsa istənilən formada nəinki mövcud qanunvericiliklə, hətta mövcud komissiyalarla çox rahatca seçki keçirtmək olar. Söhbət ondan gedir ki, əgər seçkini o komissiya qurumları keçirsə, baxmır, o komissiyalar heç bir siyasi tərəflərin etimadını doğrultmur. Amma mən 9 il MSK üzvü olaraq, keçmiş MSK üzvü olaraq seçki təcrübəsi olan şəxs kimi bilirəm ki, Azərbaycanda o seçkiləri o komissiyalar keçirtmir. O seçkilər Azərbaycanda icra hakimiyyəti keçirdir. O komissiyalar sadəcə olaraq o seçkinin nəticələrinin legallaşdırmasında mükəlləfdirlər yəni. Formal olaraq icraları bundan ibarətdir. Nəticələrin onların yəni necə prosesin hazırlanması və demokratikliyi onların iradəsinə bağlı deyil. Akif bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri hüquqşünas Akif Qurbanov idi. Sağ olun, salamat qalın.